sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Məhəmməd Əmin Rəsulzadənin bu fikirlərini şəxsi Instagram hesabında paylaşan, Türkiyədə fəaliyyət göstərən azərbaycanlı iş adamı Mübariz Məsimov yeni xəbəri izləyiciləri ilə bölüşüb. O bildirib ki, mart ayından etibarən Məhəmməd Əmin Rəsulzadənin adını daşıyan gəmi sularda üzməyə başlayacaq. Ürəyi Azərbaycanla döyünən, son nəfəsində belə bu gözəl sözlə fani dünyaya gözünü yuman, ancaq əsəri olan cümhuriyyətin bizə miras buraxan Məhəmməd Əmin Rəsulzadəni unutmadıq. Azərbaycanın 100 illiyi şərəfinə 21 martda təhvil alacağımız yeni gəmimiz məhz bu böyük şəxsiyyətin adını daşıyacaq. Palmalının İdarə heyəti bu təklifi dəstəklədi və qəbul etdi. Çox sevinirəm ki, Azərbaycanın böyük şəxsiyyətlərinin adlarını daşıyan gəmilərimiz arasında Məhəmməd Əmin Rəsulzadənin də adı olacaq.